Gələn həftə iyunun 12-si burada Vaşinqtonda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin növbəti danışığı olacaq. İlin sonuna da yeni sülh sazişinin əldə olunması gündəmdədir. Bu arada İlham Əliyevin Qarabağ separatçılarına təklif etmiş olduğu şərtlər, amnistiya şərtlərini siz necə şərh edərdiniz və beynəlxalq reaksiya sizi qane edir mi? Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Artıq bu ilin sonuna dək Avropa Birliyinin vasitəçiliyi ilə daha iki zirvə görüşünün keçirilməsi də planlaşdırılıb. İyul ayında və oktyabr ayında yenə də Əliyev, Paşinyan, Avropa Birliyindən isə Michel, Macron, Scholz birlikdə beşli zirvə görüşü keçirəcəklər. İyun ayının 12-sində sizin bəhs etdiyiniz Vaşinqton görüşü isə bir daha göstərir ki, həm ABŞ, həm də Avropa Birliyi çox ciddi şəkildə bu Qarabağ nizamlamasını başa çatdırmaq istəyirlər. Çox açıq şəkildə görünür ki, həm ABŞ-da, həm Avropa Birliyində siyasi iradə var ki, Azərbaycanla Ermənistan arasında sülh sazişi uzanmasın, nəhayət imzalansın, məhz onların istəyidir ki, ilin sonuna dək sülh sazişi imzalansın. Bu da deməkdir ki, yəni Rusiya Cənubi Qafqazı tərk eləsin, ilk növbədə Qarabağı tərk eləsin və Azərbaycanla Ermənistan arasında sülhün imzalanmasından sonra Cənubi Qafqaz sürətlə Avropa Birliyinə inteqrasiya olunsun. Belə bir plan var və bu plan bizim maraqlarımıza tam uyğundur. Çünki bu planda vaxtilə Putinin erməni xalqına şikayət etdiyi kimi Vaşinqton planında Qarabağın üzərində Azərbaycanın suverenliyinin qeyd şərtsiz, ammasız, ancaqsız, lakinsiz təmin olunmasından söhbət gedir. Bu mənada əlbəttə ki, prosesin intensiv şəkildə getməsi yaxşı xəbərdir, müəyyən bir optimizm yaradır, həm də məhz bizim istədiyimiz şərtlərlə münaqişənin nizama salınmağından söhbət gedir. Görürsünüz ki, Paşinyan artıq xeyri dərəcədə erməni ictimaiyyətini də həmin o mühüm qərarlara hazırlayır. Açıq şəkildə ifadə edir ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq deyən zaman Qarabağı da nəzərdə tuturuq. Yəni Qarabağa heç bir ərazi iddiamız olmayacaq, hətta muxtariyyət iddiaları da olmayacaq. Söhbət yalnız Qarabağda yaşayan erməni əhalinin hüquqlarından, azadlıqlarından və təhlükəsizliyindən gedə bilər ki, bu məsələlər müzakirə olunmalıdır. Bunlar hamısı məsələnin yaxşı tərəfləridir, amma pis tərəfləri də var. Pis tərəfləri ondan ibarətdir ki, biz elə son Kişinyov sammitində də gördük ki, Rusiyanın hələ potensialı böyükdür ki, bu sülh sazişini ən azı ertələsin, sabotaj eləsin. Onun imzalanmasına müəyyən müddətə qədər mani olsun. Biz bilirik ki, Kişinyovda Avropa Birliyinin belə bir istəyi vardı ki, hansısa bir çərçivə sənədi imzalansın. Yəni, Praqadan sonra Kişinyovda da müəyyən bir məsafə qət edilsin. Amma bu mümkün olmadı. Nəyə görə mümkün olmadı? Çünki Kişinyov görüşü ərəfəsində Putin çağırdı Azərbaycan və Ermənistan liderlərini, onlarla söhbət elədi və sonuncu onun belə deyək də əlinin altında olan əsas vasitəni işə saldı, əsas kartı işə saldı. Qarabağdakı həmin o separatçı qurum çox aqressiv bəyanatlar verdi. O cümlədən Qarabağı Azərbaycan ərazisi kimi tanımağa hazır olan Paşinyana qarşı sərt açıqlamalar verdi. Azərbaycana qarşı öz aləmlərində hədə dolu bəyanatlar verdilər və Azərbaycan açıq-aşkar şantaj olundu ki, Qarabağda və bütövlükdə Ermənistanla təmas xəttində atəşkəs pozula bilər. Yəni, bu öncədən biz deyirdik ki, Rusiyanın son variantda istifadə edəcəyi kartdır. Vaxtı ilə 2020-ci ilin 9 noyabrında Rusiya dırnaqarası sülh məramları ona görə Qarabağa gəlib ki, ona görə Rusiya Qarabağa o əhalinin köçürülməsinə o qədər xərç çəkib ki, nə zamansa onu siyasi kapitala çevirə bilsin. Əgər ötən ilin payızında Putin özü şəxsən erməni əhaliyə müraciət etməklə bu Brüssel prosesini ertələyə bilmişdirsə, təbii ki, Azərbaycana da müəyyən təsir olmuşdu. Amma indi bu dəfə artıq elə bil ki, o faktoru Paşinyan onun əlindən aldı. Yəni, əgər ötən ilin payızında bu söhbətlər hələ gizli gedirdisə, bağlı qapılar arasında gedirdisə,
və Putin öz aləmində erməni əhaliyə, xalqına müraciət eləyəndə ki, xəbəriniz olsun, mənasını mən deyirəm. Paşinyan hazırlaşır ki, Qarabağ Azərbaycan ərazisi kimi tanımağa. O zaman bu effekt vermişdi. Amma indi Paşinyan özündə o gücü tapdı və özü açıqladı ki, bəli, Qarabağda Azərbaycan ərazisi kimi tanıyacaq bu qarşıdan gələn sülh sazişində. Ona görə artıq Rusiyanın erməni xalqına təzədən müraciət eləməsinin bir mənası qalmadı. Bu baxımdan sonuncu variantı əl attılar və Xankəndində formalaşdırılmış o separatçı quruma agresiv bəyanatlar verdirdilər. Və bu bəyanatlar sadəcə bəyanat olmadı. Ardınca bilirsiniz ki, Müdafiə Nazirliyi açıqlama yaydı. Həm Qarabağda, həm Azərbaycan-Ermənistan sərhəddində atəşkəsin yenidən pozulması halları baş verdi və Rusiya sanki tərəflərə çatdırdı ki, onun hələ də prosesi pozmaq imkanları var və Qarabağda təkcə onun resursu o 2000 nəfər sülməramlı deyil, həm də orada qurulmuş o separatçı oyuncaq rejimdə bir mənalı şəkildə məhz Rusiyanın əlindədir. Hətta onu nəinki Azərbaycana qarşı, Ermənistana qarşı da istifadə edə bilir. Bax, bu ən böyük narahatçılıq yaradan faktordur və hələ ki, bu faktor Rusiyanın əlindən alınmır və ona görə də Rusiyanın daha ciddi şəkildə sarsılması, zəifləməsi lazımdır ki, Rusiya nəhayət öz sərhədlərinə qayıda bilsin, nəhayət Cənubi Qafqazdan əl çəksin. Bu bir məsələdir. İkincisi, sülh danışıqları, mən bir dəfə bu barədə danışmışdım, mənasız yerə uzadılır. Prinsipcə, əsas prinsiplər məlumdur. Əsas prinsiplər məlum olduğu halda, ard-arda eyni şeylər hər dəfə təkrar-təkrar müzakirə olunur və şəxsən məndə belə bir narahatçılıq yaranır ki, vaxtilə Minsk qrupunun etdiyi işi indi bu dəfə də dövlət başçıları eləməyə başlayıblar. Yəni, Minsk qrupunu işdən çıxardıblar, əvəzində indi özləri bu işlə məşğuldurlar. İldə bir neçə dəfə toplaşırlar, əvvəl müzakirə edirlər məsələləri, bir daha müzakirə edirlər, yenə də o konsensusa gəlib problemi həll etməyə siyasi iradə görsənmir hələ də. Bu baxımdan burada da bir narahatçılıq var. Və nəhayət bir narahatçılıq da var. Mən Azərbaycan hakimiyyətinə yaxın, Azərbaycan hakimiyyətinin mövqeyini ifadə edən bir sıra analitik yazılar oxudum hökumət saytlarında, Kişinyov görüşündən sonra və orada məni narahat edən bir neçə məqam vardı. Konkret olaraq hökumətdən həmin o idarə olunan, hökumətin, prezident aparatının fikrini ifadə edən həmin o dırnaqarası analitikalarda, ona görə dırnaqarası deyirəm ki, o birbaşa, belə deyək də, hakimiyyətlə razılaşdırılmış, yazılmış bir yazılar idi. O yazılarda deməli, belə bir qırmızı xətt keçirdi ki, Kişinyovda güya Paşinyan tək deyilmiş, bütün Avropa rəhbərləri onunla eyni mövqeydə imiş, amma İlham Əliyev tək qalınmış onların qarşısında. Yəni, bəri başdan artıq Avropa Birliyi Şurasının sədri Charles Michel də, Macron da, hətta Almanya kansleri Scholz da qarşı tərəf kimi təqdim olunur. Bizə qarşı tərəf kimi. Yəni, Azərbaycan rəsmilərinin analitikasında bütün Avropa liderləri bizə qarşı tərəf kimi təqdim olunur və təəssüflə qeyd olunur ki, inaqurasiya ilə əlaqədar olaraq son anda məlum oldu ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan da gedə bilməyəcək Kişinyova və İlham Əliyev tək qaldı bunların qarşısında, amma hamısının cavabını verdi, geri çəkilmədi. Yəni, belə bir səhnə quraşdırılır ki, bütün Avropa liderləri Azərbaycana qarşıdır. Mən bunu çox təhlükəli tendensiya hesab edirəm. Bir tərəfdən hökumətin belə deyək, hər addımını haqq qazandırmağa çalışan o intellektual yaltaqlar burada kampaniya başlatmışlar ki, görürsünüz, bax İlham Əliyev Macronun vasitəçiliyi ilə getmədi danışıqlara, indi Scholz da güya Azərbaycan tərəfindən qoşulub danışıqlara. Amma özləri deyirlər ki, öz yazılarında, Scholz'un mövqeyi güya onların dediyinə görə, hətta Macrondan da anti-Azərbaycandır və bu zaman istinad edirlər sonradan Almanya hökuməti tərəfindən təkzib olunan, amma Scholz'un özünün şəxsən dilindən çıxmış mart ayındakı açıqlamaya və o açıqlamaya istinad edərək vurğuluyurlar ki, əslində Scholz'u da bu prosesə Macron qoşub. Yəni, bunu hökumət özü deyir. Siz təsəvvür eləyin, özlərinin o yandaş mediasını çətin vəziyyətə qoyurlar. Burada deməli, yandaş media İlham Əliyevə yenidən bir uğur yaratmaqdan ötürü izah eləyir ki, Macronla
vasitəsi kimi Makronun iştirakından imtina elədi və Azərbaycan tərəfindən də Almaniyanın kansleri gəldi iştirak elədi. Amma sonra özləri deyirlər ki, yox, Scholz'u da Makron dəvət eləyib və onların üçü eyni mövqeydən çıxış eləyir. Yəni, həm Avropa Birliyinin rəhbəri Michel, həm Makron, həm Scholz və Azərbaycan ictimai fikrində yenidən bir anti-Avropa ovqatı yaradırlar. Və burada mən Azərbaycan ictimai fikrini Azərbaycan hökumət tərəfindən necə manipulyasiya edilməsinə azacıq toxunmaq istəyirəm. Baxın, aylar öncə ciddi bir isterika yarandı burada, Azərbaycanda. Hökumətin, bunu etiraf edirik ki, ictimai rəyi manipulyasiya eləmək imkanları çoxdur. Yəni, azad mətbuat yoxdur deyə ölkədə. İnternet televiziyalarının tirajı məhduddur deyə. Deməli, hökumətin imkanı var ki, məlumatsız insanların fikrini çaşdıra bilsin. Və Azərbaycanda böyük bir dalga oldu. Makrona qarşı, Fransiyaya qarşı, hamı xatırlayır yəqin ki bunu. İndi mən istəyirəm ki, bizim hörmətli izləyicilərimiz, bu prosesdə iştirak eləmiş izləyicilərimiz indi bu tərəfinə məsələnin baxsınlar. Deməli, cəmaat qaldırılır Fransiyaya qarşı, Makrona qarşı, amma bu tərəfdə Azərbaycan hökuməti bilirsiniz nə edir? Aerobusla müqavilə bağlayır, daha çox hissəsi Fransiyaya məxsus olan Aerobusdan milyard yarımlıq müqavilə bağlayır. Sonra Fransanın ən böyük deməli, enerji şirkəti olan Total'la ardıcıl silsilə müqavilələr bağlayır. Həm Babək yatağı ilə bağlı, həm Abşeronla bağlı. Sonra dərhal Total'dan cəmi, nə bilim, bir ayda keçməmiş Fransanın enerji nazirliyi ilə artıq Bakıda, Naxçıvanda, 2-3 yerdə bərpa olunan enerjinin istehsalını da Fransız şirkətlərinə verir. Baxın, bir neçə ayın ərzində görün, Fransa ilə neçə milyardlıq müqavilələr bağlanır. Burada da sadə insanlar manipulyasiya edilir, az qala Fransa olaraq Ermənistandan da betər düşmən kimi təqdim olunur. Mən bunu izah eləmək istəyirəm ki, əziz həmvətənlər, bu hökumətin hər dediyini ciddi qəbul eləməyin və hər dediyinə də inanmayın. Onların öz oyunları var. Necə ki, uzun zaman Fransada çox böyük işlər görüblər, Fransada kilsələrin bərpasından, muzeylərin bərpasından ora verilmiş milyardlarla həmin o, demək ki, pullara qədər, o cümlədən orada alınmış özləri üçün müştərə qədər. Hal-hazırda da o proses gedir və demək olar ki, son vaxtlar Azərbaycandan ən böyük kontraktlar əldə edən qərb ölkəsi elə Fransadır. Yəni, amma sizə nə təqdim olunur? Bu günləri artıq təkcə Fransa yox, Avropa Birliyi və Almaniya hamı birlikdə Azərbaycana qarşı kimi təqdim edirlər. Necə olub ki, qarşı olublar? Nə deyirlər? Prinsip etibarilə, indi sizin sualınızda da var, Azərbaycanın dövlət başçısı tərəfindən təklif olunanda ki, demək, amnisti üçün Qarabağdakı separatçılar bütün vəzifələrindən imtina eləməlidirlər. ABŞ ümumiyyətlə bunu təqdir elədi. Bilirsiniz, burada amnistiyadan da çox daha çox ultimatumdan söhbət gedir. Birbaşa Qarabağda indi uzun illər özünü, nə bilim, prezident, parlamentin deputatı, nazir sayan adamların hamısına açıq deyilir ki, siz Azərbaycan dövlətinin daxilində ikinci dövlət ola bilməz. Və doğrudan da belədir. Azərbaycan dövlətinin daxilində ikinci dövlət, ikinci prezident, ayrı-ayrı təzədən millət vəkilləri filan ola bilməz. Deməli, Azərbaycana inteqrasiya olunmağın yolu bu iddialardan keçməkdən keçir. Və ABŞ bunu dərhal müdafiə edir. Daha nə eləsinlər? Avropa Birliyi də etiraz eləmir. Yəni, bunu vurgulamaq istəyirəm ki, bugün ABŞ-ın və Avropa Birliyinin liderliyi ilə aparılan bu danışıqlar, mütərəqqi danışıqlardır. Azərbaycanın maraqlarına uyğundur. Amma mənim ikinci bir narahatçılığım da var. Deməli, birinci narahatçılığım həmin onunla bağlıdır ki, Rusiyanın hələ o potensialı qalır. İkinci narahatçılığım da onunla bağlıdır ki, bu günləri bizə o danışıqların təfsilatı deyilmir və o cümlədən Qarabağda yaşayan erməni əhalinin deməli, hüquq və təhlükəsizliyinin müzakirəsindən danışırlar. Hüquq və təhlükəsizliyinin, yəni hər hansı bir muxtariyyətin deyil, hüquq və təhlükəsizliyinin. Amma burada bizi ciddi problem gözləyəcək. Baxın, Azərbaycan özü demokratikləşməyə getmədən Qarabağdakı həmin o 50 mindi, 60 mindi, neçə mindisə erməni kökənli vətəndaşlarımızın hüquq və təhlükəsizliyinin təmin olunması ilə bağlı biz necə təminatlar verəcəyik? Ayrıca, deməli, erməni kökənli vətəndaşlar üçün ayrıca qanunlar qəbul olunacaq. Azərbaycanın mövqeyi belədir ki, ümumi Azərbaycan konstitusiyası onların da hüquqlarına təminat verəcək. Amma axı o Azərbaycan konstitusiyası bizim bu çoxunluğun hüquqlarına heç bir təminat vermir. Azərbaycan necə, məsələn, həmin Avropa Birliyinin, ABŞ-ın
vasitəçiliklə aparılan danışıqlarda nə deyəcək? Deyəcək ki, Azərbaycan müxalifətinə tanıdığım hüquqları sizə tanıyıram. O zaman deməli, bunu həmin o vasitəçilər necə baxacaqlar bu prosesə? Yox, yaxud da əksinə deyəcək ki, yaxşı, siz ona fikir verməyin. Mən əhalimin 99% üçün heç bir hüquq tanımıram, amma ermənilər üçün tanıyacam. Bu başqa bir ayıb olmazmı bizə? Bu barədə İlham Əliyev fikirləşməlidir. Necə deyəcək olara ki, mən öz vətəndaşlarıma, o cümlədən Qarabağ üçün vuruşmuş, sağlamlığını itirmiş, şəhid olmuş vətəndaşlarıma təəssübkeş, vətənpərvər, hüquqa uyğun davranan vətəndaşlarıma vermədiyim hüququ sizə verəcəm. Və ya sizə verdiyim hüququ onlara verməyəcəm. Necə bunu eləmək olar? Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti bunu başa düşməlidir ki, əgər ölkənin daxili siyasəti dəyişməsə, o zaman bu prosesi pozmaq istəyənlərin əlində çoxlu bəhanələr olacaq. Mən bu sualın əvvəlində, cavabın əvvəlində vurğuladım ki, onsuz da Qarabağdakı həmin o separatçı qüvvələr Moskva tərəfindən idarə olunur. İndi onlar üçün imkanlar yaranmış olur. Azərbaycan nə qədər belə qapalı qalırsa, bu ölkədə nə qədər uzun müddətə bu saxtakarlıq şəraiti, hüquqsuzluq şəraiti davam edirsə, vətəndaşların seçib-seçmək hüququ yox, birləşmək, partiyalar qurmaq imkanları yox, özünün xalqın dəstəyi ilə deputat seçilmək imkanları yox, müstəqil məhkəmələrdə gedib ədalət axtarmaq imkanları yox, deməli, sərbəst toplaşmaq azadlıqları yox, müxalif olmaq imkanları yox, fikir azadlıqları, media azadlıqları yox. Bu vəziyyətdə biz həmin o erməni əhaliyə hansı hüquqları təklif edəcəyik? Bir daha vurğulayıram. Əgər bizdə olmayan hüquqlar onlara təklif olunacaqsa, bu çox böyük bir ədalətsizlik olacaq bizim xalqımıza qarşı. O zaman xalqımız bu vəziyyətlə barışacaqmı? Yox, xeyr. Bizdə olan hüquqların dırnaq arası, buna hüquq demək mümkün olarsa, eynisi onlara təklif olunacaqsa, o zaman onlar bununla barışacaqmı? Ona görə də hesab edirəm ki, bu prosesi, hansı ki Azərbaycanın dövlət maraqlarına uyğundur ki, əlahiddə bir status vermədən, Azərbaycanın ərazi bütövlüyünün təmin olunması şərti ilə bütün o qalmış ərazi ki var, Xankəndi və ətrafında hələ də separatçıların, Rusiya dırnaq arası sülh məramlarının nəzarətində, o ərazilərin də tam olaraq Azərbaycanın daxilində reinteqrasiyası üçün Azərbaycan tərəfindən ciddi islahatlar başlanmalıdır. Həm də bizə bir millət olaraq bu, belə deyək, ayıb olar ki, biz bunu yalnız erməni əhalini, erməni vətəndaşları məmnun eləmək üçün edək. Bir an öncə Azərbaycan buna başlamalıdır ki, yəni biz dünya miqyasında elə görünməyək ki, biz bu ölkədə yalnız həmin o bir neçə 10 min olan erməni milli azlığını məmnun eləməkdən ötürü hansısa islahatlara gedirik. Biz azərbaycanlılar üçün, bu əhalinin çoxluğu üçün, bu ölkədə qanuna tabi olan digər milli azlıqların da hüquqlarının təmin olunması üçün, bütövlükdə Azərbaycan vətəndaşlarının hüquqlarının təmin olunması üçün islahata getməliyik. Məcburən 10 min, 20 min, 50 min erməninin hüquqlarına görə yox. Ona görə də hesab edirəm ki, bu da ciddi bir məsələdir. Və Azərbaycan hakimiyyəti prosesi başa çatdırmaq üçün, süründürməçiliyin qarşısının alınması üçün bunu eləməlidir. Süründürməçilik sonda ağır nəticələrə də gətirib çıxarda bilər. Çünki biz bilirik ki, Paşinyana qarşı cəbhə böyüyür. Paşinyan tərəfindən indi bizi məmnun eləyən Qarabağda Azərbaycanın tərkib hissəsidir mövqeyi, qonşulara heç bir ərazi iddiamız yoxdur mövqeyi. Bunlar əlbəttə ki, bizi məmnun eləyir, amma nəzərə almaq lazımdır ki, Ermənistanın daxilində təkcə Rusiyanın 5-ci kolonu yox, revanşist, xəstə, millətçi, təfəkkürlü insanlar da var. Və onların sıraları böyüyür və mən Paşinyanın həyatına da, hakimiyyətinə də təhlükə görürəm ki, o da nəticə etibarilə prosesin uzanmağına aparıb çıxarda bilər, yenidən bölgədə gərginliyə aparıb çıxarda bilər. Ona görə də prosesin sürətlə Azərbaycanın maraqlarına uyğun bitməsi daha yaxşı olar.